Füzuli rayonunda koronavirus epidemiyasının yarada biləcəyi təhlükəni aradan qaldırmaq məqsədilə tədbirlər gücləndirilib. Rayonun kommunal xidmətləri xüsusi gücləndirilmiş iş rejiminə keçiblər. Xidmət əməkdaşları Nazirlər Kabineti yanında operativ qərargahın sərəncam və tövsiyələrinə uyğun olaraq ərazidə dezinfeksiya tədbirlərini davam etdirirlər. Xüsusi texnikalarla Horadiz şəhərinin mərkəzi küçələri, binaların çıxışları, pilləkənlər, tullantıların toplandığı konteynerlər, parklar, meydançalar və digər ərazilər dezinfeksiya edici məhlullar vasitəsilə yuyulur. Görülən tədbirlərin davamı olaraq Horadiz şəhərində Gənclər prospekti, Heydər Əliyev prospekti, Məmməd Əmir Rəsulzadə küçəsi, 20 Yanvar küçəsi istiqamətində dezinfeksiya edici yuyulma tədbirləri həyata keçirilib. Horadiz şəhəri ilə yanaşı kəndlərin və qəsəbələrin küçələrinin də dezinfeksiyası davam etdirilir. Tibbi profilaktik və dezinfeksiya edici tədbirlərlə yanaşı rayon icra hakimiyyətinin təşəbbüsü ilə könüllü dəstələr yaradılaraq 2 nəfərdən ibarət qrup halında yerli sakinlərlə mütəmadi olaraq görüşərək Ümumdünya Səhiyyə Təşkilatının və Azərbaycan Respublikası Səhiyyə Nazirliyinin tövsiyələri əsasında koronavirus xəstəliyinin simptomları və onun yayılmasının qarşısının alınması yollarına dair maarifləndirmə və Nazirlər Kabineti yanında operativ qərargahın tələb və tövsiyələrinə ciddi riayət etmələri barədə təbliğat işləri aparılır. Qeyd edək ki, Füzuli rayonunda koronavirusla mübarizə tədbirləri karantin müddəti bitənədək davam etdiriləcək. Əliyev Zülfüqar Pənahoğlu, Füzuli rayon gigiyena epidemiologiya mərkəzinin direktoru. Bəli, bax bu gördüyünüz kimi məlumat verərsiniz. Bütün dünyada olduğu kimi Azərbaycanda və eləcə də Füzuli rayonunda Səhiyyə Nazirliyini, Respublika Gigiyena Epidemiologiya Mərkəzini, Nazirlər Kabineti yanında operativ qərargahın təlimat göstərişlərinə uyğun olaraq bizim rayonda da geniş dezinfeksiya işləri aparılır və əks epidemik tədbirlər müvəffəqiyyətlə, uğurla aparılır. Bununla əlaqədar olaraq biz mart ayının ikisindən başlayaraq rayonda 46 təhsil müəssisəsində, 42 müalicə profilaktika müəssisəsində, 32 uşaq bağçasında, 58 digər idarə müəssisə və təşkilatlarda, 32 ictimai yaşayış binasında, 64 mədəni maarif müəssisələrində dezinfeksiya işləri aparılmışdır. Eyni zamanda bu obyektlərin bəzilərində elə olub ki, 2 dəfə, 3 dəfə, hətta 4 dəfə dərmanlama, dezinfeksiya işlərinin aparıldığı müəssisələr vardır. Eyni zamanda bizim yaşayış məntəqələrinin əksəriyyətində, demək olar ki, hamısında 17 məcburi köçkünlərin yaşadığı 17 qasqın düşərgəsində, qasqın şəhərciyində də mərkəzi küçələr, kommunal müəssisələr kombinatına məxsus dezinfeksiya, nəqliyyat vasitəsilə dezinfeksiya edilmişdir. Burada bizim əhalidən yeganə tövsiyəmiz, xahişimiz, tələbimiz ondan ibarətdir ki, ancaq sosial izolyasiya tədbirlərinə əməl eləsinlər, evdən çölə çıxmasınlar. Biz onların əvəzindən işləyirik, onlar evdə otursunlar, bir-birinə qonaq getməsinlər, qonaq qəbul eləməsinlər və toplaşmasınlar bir yerdə. Bu hallara biz rəayət eləsək, hamımız əlbir olub bu tədbirləri icra eləsək, bu xəstəliyin üzərində qalib gələ bilərik. Dövlətimizin həyata keçirdiyi, aldığı qərarlar dəstəkləyir və bu günlərdə könüllü şəkildə biz sizləri maarifləndirmək üçün gəlmişik. Sizdən xahişimiz odur ki, çölə çıxmayın, özünüzü qoruyun, gigiyenik qaydalara əməl edin, əllərinizi tez-tez yuyun. Yəni, bir şey oldu, dərhal Səhiyyə Şöbəsinə 100-100 qaynar xəttinə zəng edin və yaxud da bizlərlə əlaqə saxlayın, biz köməkli eləməyə hazır. Yəni, çölə çıxmayın. Valla, dövlətimiz bu yolda çox əziyyət çəkir. Cənab Prezident az qalır cəmaata yalvarsızdır. Aksi çölə çıxmayın. Bizim millət tanıyırsınız da. Onlar çıxmasın, bizə heç bir şey olmaz. Ümumiyyətlə, hamı gərək özünü qoruya. Amma hamımız özümüzü qorumalıyıq. Çölə çıxmalıyıq. Milləti qorumalıyıq. Bəli, bəli. Biz də sizinlə xahiş edirik. Siz də əziyyət çəkirsiniz. Çıxmayın çölə. İsmailov Sabir Qardaşanov. 1938 təvəllüd. Valla nə deyim mən, dövlətimi çox əziyyət çəkir. Könüllər yaradıb. Azərbaycan hökuməti bütün dünyaya ispariş verdi. Bu ispariş nədən ibarətdir? Hökumətə dəstək. Bütün dünya ilhamın yolu ilə gedib, indi xalqdan iyanə yığırlar ki, bu xəstəliyə qarşı mübarizə apara bilsinlər. Nə dedilər sizə? Bizə hökumətin tapşırığı ilə, baş nazirin tapşırığı ilə yaradılan dəstə bizim qapıya gəldi.
Bize tavsiyeler ki yaşlı adamlar çöle çıkmasın. Şahsi hijyenini koruyun. Elinizi tez tez yuyun. Ne lazımdır biz milleti korumalıyız, halkı korumalıyız. Prezidente destek olmalıyız. Artık da ne verir ki? Çok sağ olun. Turan Nəbiyev, Oraz şəhər sakini. Bu günləri dövlətimizin qəbul etdiyi qərarlar yerlərdə də icra olunur. Biz könüllü şəkildə 2-2 qruplar halında şəhər əhalisi ilə görüşürük, onları təlimatlandırırıq, onları çölə çıxmamaları barədə xahiş edirik onlara, gigiyenik qaydalara əməl eləmələrini xahiş edirik və səhhətlərində baş verən hər hansısa bir narahatçılığa görə müəyyən nömrələrə zəng etməyini, bizlə əlaqə saxlanmasını tövsiyə edirik. Ümumiyyətlə, sizin tövsiyələrinizi əməl edən insanlar var mı? Təbii, təbii. Son günlərdə karantinin ümumiyyətlə gücləndirilməsi qərarı çıxdıqdan sonra da xalqımız, cəmaatımız həqiqətən də buna əməl edir və inanırıq ki, bundan sonra da əməl edəcəklər və bu balaya çevrilən bir virusdan xalqımız qurtulacaqdır. Oldu, çox sağ olun.